Azərbaycan Diplomatik Akademiyasında Beynəlxalq Münasibətlər və Biznesin İdarə Edilməsi üzrə bakalavr proqramlarına qəbul başlandı. Burada tələbəyə xidmət edən təhsil modeli, tədrisdə fərdi yanaşma, tanınmış xarici professorlar, çox millətli tələbə kontingenti, ölkədə ən zəngin xarici dilli kitabxana, tələbələrə müxtəlif təqaüdlər və təhsil krediti, kariyerə hazırlıq mərkəzi, Beynəlxalq Münasibətlər və Biznesin İdarə Edilməsi üzrə bakalavr proqramlarına qəbul başlandı. Telefon 437-32-35 İnternet saytımız www.ada.edu.az